Bakıda Azərbaycan Ruhanilər Məclisinin üzvü, Mayda saytının baş redaktoru Şeyh Sardar Hacı Həsənlinin hüquqlarının müdafiəsi ilə bağlı konferans keçirilib. Konferansda ölkənin ruhaniləri, ağsaqqallar və media nümayəndələri iştirak ediblər. Tədbirin keçirilməsində əsas məqsəd Şeyh Sardar Hacı Həsənlinin həbsinə etiraz və bu həbsin yerli və beynəlxalq hüquqa zidd olduğunu bəyan etmək olub. Konferansda çıxış edənlər Şeyh Sardar Hacı Həsənlinin şəxsiyyəti haqqında yüksək fikirlər səsləndirərək onun həbsinin xalqın mənəviyyatına və dini dəyərlərinə qarşı yönəli addım olduğunu söyləyə bilər. Tədbir Quran tilavəti ilə başlayır. Yufunə bin nəzri və yəxafunə yəvmən kənə şərrumu müstətirə. Sadəqəllahul aliyyul. Şeyh Sardar saxlanıldığı gündən həm ölkə daxilində, həm ölkə xaricində bu məsələyə etirazlar oldu. Və etirazlar da hamısı bunun üzərində quruldu ki, əvvəla belə bir qanunun Azərbaycan kimi müsəlman bir ölkəsində həyata keçirilməsi absurddur, qəbul edilməzdir. Çünki qanunun özündə belə görünür ki, İslam dini hədəf alınıb. Yəni, xaricdə İslam dininin təhsilin alıb ölkədə İslam dininin təbliğatı ilə məşğul olmaq. Yəni, bu da bir dənə müsəlman ölkəsi kimi hər bir sahədə, iqtisadi sahədə, siyasi sahədə, hər bir elmi sahədə insanlar ölkə hududlarından kənarda təhsillərini alırlar, gəlirlər ölkədə öz fəaliyyətlərini göstərirlər. Və burada İslam dininin xüsusi vurğulanması bu kənardan açıq-aşkar görünür ki, hədəf alınan obyekt İslam dinidir. Həm xaricdə, həm ölkədə bəyanat verən qurumlar, ruhanilər, hamısı öz əməlləri ilə bunu dəstəkləyirdilər ki, biz Hacı Şeyx Sərdarı bir dənə dəyərli və layiqli bir ruhani kimi görürük və bu etirazlarımızla bunu təsdiqləyirik ki, Hacı Şeyx Sərdar, Hacı Həsənli doğrudan bu işləri görmək üçün yetərincə ləyaqətli bir ruhanidir. Və o cümlədən ölkədə siyasi istimai xadimlər belə bəyanatları ilə həm bu qanunun absurd olmasın, həm Hacı Şeyx Sərdarın bu iş üçün yetərincə savadının olmasın və yetərincə ləyaqətinin olmasın dəstəklədilər. Və bizlər də bugün ölkənin müxtəlif bölgələrindən həm ruhanilər və ölkənin dəyərli axsaqqalları yığışmışıq biz də öz növbəmizdə həm bu qanunun Azərbaycan kimi dünyada İslam iddiasında olan bir ölkədə bu qanunun keçərli olmamasına öz etirazımızı, öz fikrimizi bildirək. Və biz də öz növbəmizdə Hacı Şeyx Sərdar Hacı Həsənlinin bu ruhanilik fəaliyyətinə yetərincə elminin, ləyaqətinin olduğunu dəstəkləmək üçün bugün buradayıq ki, bizlər də öz növbəmizdə öz etirazımızı, öz fikrimizi, öz sözlərimizi deyək və çağırış edirik ki, bu qanuna bir də baxılsın. Əlaqədar qurumları həm ictimaiyyətə çatdırasınız ki, Hacı Sərdarın haqqında görülmüş tədbir həqiqətən də xalqımıza, millətimizə yaraşan tədbir deyil. Mən Hacı Sərdarı şəxsən tanıyıram və şahid olmuşam. 2005-ci ildə beynəlxalq bir konferansda Ümumdünya Əhl-i Beyt Təşkilatının dünya üzrə konferansı idi. 50-dən yuxarı ölkə nümayəndələri konferansda təmsil olunurdu və Hacı Sərdarla mən də bir komissiya, siyasi komissiyanın üzvü idik. Və Hacı Sərdar həmən konferansda Dağlıq Qarabağ məsələsini konferansın gündəliyinə salmasında çox fəallıq göstərdi komissiyanın adından və nail oldu. Və doğrudan da orada onun cəsarətini gördüm ki, nə qədər bu xalqımız üçün, millətimiz üçün, dövlətimiz üçün yararlı bir insandır. Hacı Sərdar nə dünən, nə bugün o məsciddə namaz qılmır. 8 ildir Hacı Sərdar oradadır. Biz bugün bu tədbirə ki, yığışmışıq, bu mətbuat konferansıdır, dəyirmi masadır. Mən də bir Azərbaycan vətəndaşı kimi, bir axsaqqal kimi əlaqədar qurumlara səslənirəm ki, bu ölkəmizdə yol verilməz addımdır. Qanunda boşluq var. Tək bu qanun deyil, ölkə qanunların əksəriyyətində problemlər var və mərhələlərlə düzəlir. Məxsusən bu qanunda, indi bayaq qardaşım da qeyd elədi,
Bu qanunun özü Azərbaycan xalqı, Azərbaycan ictimaiyyəti üçün tamam işlənilməli bir qanundur. Mən demirəm, qanun tamam ləğv olsun, mənim buna səlahiyyətim yoxdur. Amma bu qanun xalqımıza, millətimizə, milli mənəvi dəyərlərimizə, dövlət maraqlarımıza ziddir. Yəni bu qanunu problemlər yaradacaq ictimaiyyətlə, dövlət arasında, xalq arasında. Ona görə də problemlərlə qarşılaşmamaq üçün bu qanuna yenidən baxılmalıdır. İkincisi də həbs qəti imkan tədbiri Hacı Sərdar haqqında qətiyyətlə yol verilməzdir. Biz azərbaycanlılar deyərik ki, füqara qəlbinə hər kəs toxuna, toxunar sinəsi Allah oxuna. Hər kəs Allah oxununa amanda qalmaq istəyir, füqaranın qəlbinə toxunmasın. Mən bunu tövsiyə edirəm bütün hər təbəqəyə, hər səviyyəyə inşallah. İndiyə qədər bu ölkədə bu qeyd olunan maddələrlə bağlı 168.1.3 ilə həbs baş verməyib. Çünki bunun cinayətliyin özünü təqdim eləmək özü absurddur. Çünki cinayət deyilən bir şeyin ictimai təhlükəliliyi olmalıdır. Namaz qılmaq, dini təbliğa, mənəviyyat dəyərlərinin çatdırılması və heç bir halda ictimai təhlükə yarada bilməz. Çox gülməli, çox absurd bir situasiyadır. Ona görə də bugünləri buradakı toplantı çox simvolikdir. Ruhaniyyət və ağsaqqallar bir yerdə Azərbaycanın bugünkü vəziyyətində bu baş verənlərin həm İslam üçün, həm dövlət üçün çox təhlükəli görürük biz bunu və bu heç xoşa gələn bir məsələ deyil. Bir daha xatırlamaq istəyirik ki, 2008-lərdən başlayaraq birdən-birə kimlərəsə azan qadağası lazım oldu. Sonra çıxdı ki, heç də belə döyülmüş, bir mənalı döyülmüş, azanı qadağa eləmək istəyirdilər. Sonra birdən-birə məcidləri qeyri-qanuni elan edib, 2 dənə məcid söküldü. Sonra aydın oldu ki, bu məsələlər də heç bir mənalı deyilmiş. Sonra birdən-birə Azərbaycan insanını hicab məsələsi ilə illərlə məşğul edilər. Və ardınca da biz bu günləri görürük ki, artıq namaz məhbusu anlayışı meydana çıxır. Ona görə də biz düşünürük ki, ölkəni istəyən, Azərbaycanın gələcəyini düşünən, Azərbaycanda milli mənəvi dəyərlərə ehtiram qoyan hər kəs bu mövzuda bir mənalı mövqe bildirməlidir. Siyasi məhbus anlayışı ki var, ondan da ağır bir anlayış var, vicdan məhbusu. Vicdan məhbusu faktiki olaraq özvi ifadəyə görə, öz dini etiqadı ifadəyə görə, öz yazı yazarkən özvi ifadəyə görə verilən statusdur. Və bu həbs bir mənalı olaraq Birləşmiş Millətlər Təşkilatının paktının 9-cu maddəsini dini etiqadla bağlı kobud surətdə pozur. Avropa konvensiyalarının həm BMT-nin o paktına Azərbaycan qoşulub, həm Avropa konvensiyalarının 9-cu maddəsini kobud surətdə pozur. O da dini etiqadla bağlıdır və vəkil də artıq məlumat verib ki, mövzu artıq Avropa məhkəməsinə də yönlənib. Yəni, məsələ istər bizim milli ənənəmizə uyğun, istər dünyada qəbul olunmuş hüquq və azadlıqlara görə hər baxımdan absurd bir məsələdir. Yəqin ki, bu belə absurdluq davam eləsə yaxın həftələrdə Amnesty International, Human Rights Watch və bu kimi böyük qurumlar necə dünyada bu günləri biz görürük, Şeyx İsa Qasımla bağlı Bəhreyndə onu vicdan məhbusu kimi tanıyırlar. Dünyanın başqa yerlərində görsənən budur ki, bu absurdluğu davam eləsələr Hacı Şeyx Sərdar Hacı Həsənli ilə də bağlı beynəlxalq insan haqları qurumları da vicdan məhbusu statusuna elan edəcəklər. Və çox xoşdur bu günlərdə ən sevindirilən məsələ budur ki, ölkənin 60-a yaxın ruhanisi, hər cür səliqədə olan ruhanisi bununla bağlı müraciət edir. Çünki hamı absurdluğunu başlayır. Çox xoşdur ki, ölkənin müxtəlif siyasi, ictimai insanları, halbuki biz hal-hazırda bir dənə sənəd ortalığında qoya bilmərik ki, bu qədər fərqli adam, bu qədər fərqli partiyalardan olan adamlar bir sənədə imza atsınlar. Bu mövzuda ictimai konsensus var. Hamı bunun absurdluğunu qəbul edir. O qədər ümid edirik ki, bugünkü bu konfransın da, həm də müdafiə bir növ xarakterli bir konfransın da böyük təsirləri olar. Kaş dünyada elə insanlar Hacı Sərdar kimi olaydı. Həm millətinə bağlı, həm vətəninə bağlı, həm dininə bağlı, həm mədəniyyətinə bağlı, həm təhsilinə bağlı, həm insanpərvər, yetkin bir insan. Özdə ki, məsələn, elə bir yaş həddi də yoxdur axı. Baxanda, məsələn, onda elə bir yaş həddi də yoxdur, amma bu günkü gündə sözün həqiqi mənasında ictimaiyyətdə çox gözəl bir iftixarı bir rütbə, iftixarı bir mərtəbə özü üçün
müəyyənləşdirib ki, bu günlər sözün həqiqi mənasında hamını təəccübləndirib bu məsələlər. Tək namazın özünə qura insan mühakimə olunmamalıdır axı. Və mən çox sevinirəm ki, hadisələr barəsində təkcə bu konfransda yox. Başqa yerdə mən iştirak eləmişəm, qardaşlarımla bir yerdə. Elə insanlar onun müdafiəsinə qalxıblar ki, onlar ümumiyyətlə, yəni dindar adın daşımırlar. Onlar ilahiyyatçı deyirlər. Amma onun şəxsiyyətinə böyük hörmətləri var. Bu insan həm dini, həm dünyəvi cəhətdən çox yetkin və mükəmməl bir insan kimi bizim gözümüzün işığıdır, canımızdır. Və belə Azərbaycan övladlarını həmişə biz arzulayırıq, arzulamışıq və arzulayacaq inşallah. Ümidimiz budur ki, inşallah bu danışıqlar təsirli olsun və ən yaxşı şəkildə, ən yaxşı mənada yekunlaşsın. Bu günləri Şeyx Sərdarın biz həbs olunmasını oturub müzakirə eləyə, o Azərbaycan üçün, Azərbaycan xalqı üçün olduqca bir gülünc vəziyyətdir. Şeyx Sərdarın xidməti tək Masallı bölgəsində yox, ümum Azərbaycan səviyyəsində Şeyx Sərdarın xidməti cəmiyyəti, ictimaiyyəti, əmniyyətə, sağlamlığa, sağlam düşüncəyə dəvət eləyən bir şəxsiyyətlərdəndir. Bunlar Şeyx Sərdarı tərif eləmək, onun məqamını əziz tutmaq əvəzinə gələlər Şeyx Sərdar üçün cinayət iş açalar, Şeyx Sərdarın əleyhinə şikayətlər eləyələr. Bu sadəcə düşmən sevindirici haldır. Bu düşməndən başqa heç kimi sevindirə bilməz ki, belə bir şəxsiyyət ki, İslamı olduğu kimi başa düşüb dərk eləyir və onu cəmiyyətə aşılaya, belə bir şəxsiyyətin tutulması, belə bir şəxsiyyətin əleyhinə cinayət işinin açılması bu məhz İslam və Azərbaycan xalqının düşmənlərini sevindirə bilər. Bugün əgər biz görürük, bizim qəti düşmənimiz Ermənistan kimi bir yağı bizim məscidlərimizi tapdaq altına qoyub, məscidlərimizə təcavüzlər eləyirlər. Biz onların bu əməlini qınayırıqsə, amma özümüzə gəldikdə o insanlar ki, bu məscidlərin abadlığında, həqiqi abadlığında çalışırlar, həqiqi abadlığında cəhd eləyirlər, biz onları da tutaq, həbs eləyək, onlar üçün cinayət işi açıq. Yəni, bu əməllə, o ermənilərin əməllərinin fərqləri nədir? 100%-dür ki, bu əməl onları sevindirəcək. 100%-dür ki, İslamlı dini qəbul eləməyib və İslamdan, dindən xoşu gəlməyib, acıqları gələnlər bu əməldən sevinəcək ki, heç olmasa bir nəfər də olsa belə cəmiyyətdə həqiqi İslamlı dini təbliğ eləyənlərin sayı azaldı. Mənim sualım budur. Bugünkü Azərbaycan İslam mərkəzi kimi tanınır və başqa yerdə lazım gələndə Azərbaycan bu İslamı ölkə adından çıxış eləyir, deyir mənim xalqım müsəlman deyil. Qurban bayramı təbrik olunur, başqa bir ucuyur. Azərbaycanda bugün İslamın bu şəkildə qalmasında kimin rolu olub, kimin nəxşi olub? Biz deyərdik ki, Hacı Sərdar kimi nüfuzlu alimlər. Bu alimlərin bərəkətinə ki, qabaqdan da olub, Nəcər Əşəddə oxuyurlar, başqa da oxuyurlar, təlim alırlar, gəlirlər, öz millətlərinə nicat verirlər. Məgər bizim məmləkətimizin, ölkəmizin sərhədi yoxdur. Bu sərhədlərdə həmişə gərək nigahın olmalıdır, əskər olmalıdır. Alimlərimiz bizim etiqadımızın, dinimizin qoruyucularıdır. Bu qanunun təsbit olunmalı, bu qanunun Şeyx Sərdar kimi şəxsiyyət barəsində icraya qoyulması birbaşa dinlə, insanların inancın arasından bir dənə savaşdır. Həzrət Əmir Əleyhisselam buyurdu, qanun o qanundur ki, o qanunun icrası İnsanla dörd şeyə xidmət eləməlidir. Bir, Allahı insanın gözündə böyütməlidir. İki, o qanun xalqın dəyərlərinə, xalqın kəramətinə xidmət eləməlidir. Üç, ləyaqətlilərin iş başında olmalına. Dörd, orada qanun o qanundur ki, və o qanunun icrası lazımdır ki, orada cinayətkarlar istisnası şəkildə cəzalandırılmalıdır. Amma belə bir qanunların icra olunmalı. Belə bir qanunların Şeyx Sərdar kimi şəxsiyyət barəsində icrası birbaşa dinlə insanların inancına aparılan mübarizədir. Bundan sonra çıxış edən digər ruhani alimlər, axsaqqallar Şeyx Sərdarın həbsi və onun ittiham edildiyi maddə ilə bağlı öz etirazlarını bildirərək, baş verən bu cür halların aradan qaldırılmasının vacib olduğunu söyləyiblər.